Sabunçu rayonunda ayrı-ayrı şəxslərdə qanunsuz olaraq saxlanılan odlu silah sursatın aşkar edilməsi istiqamətində bir neçə uğurlu əməliyyat-tədbir həyata keçirilib. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, Bakı şəhər başpolissitarasının cinayət-axtarış idarəsi və Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsinə əmətaşlar tərəfindən həyata keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində əvvəllər məhkum olunmuş vətəndaş Ədalət Pağrov saxlanılıb. Onun üzərinə baş keçirilən zaman bir ədəd Makarov markalı tapanca, həmçinin silaha məxsus tərəq və 7 dədə patron aşkar olunaraq götürülüb. Saxlanılan şəxs silah sursatın ona məxsus olduğunu bildirib. Sabunçurun polis hərəsinin 12-ci polis bölməsində əməkdaşlar növbəti keçirdiklərı digər əməliyyat zamanı isə qanunsuz olaraq odlu silah saxlamaqda şübhəli bilinən vətəndaş Əvvəllər məhkum olunmuş Cəm Vəxş Əliyev tutulub. Onun üzərində baxış zamanı 2 qrama yaxın psixotrop maddə olan metamfetamin aşkar edilib. Amaliyət tədbirlərinin davamı olaraq şöbə həmkarları tərəfindən Can Bağışəliyevin Ramana qəsəbəsindəki yaşadığı evin həyətindəki istixaniya baxış zamanı bir ədəd Kalaşnikov markalı avtomat silah, bir ədəd sandıqca və 5 ədəd patron aşkar edilərək götürülüb. Hər iki fakla bağlı 12-ci polis şöbəsində toplanan materiallar araşdırılması üçün Sabuncu rayon polis idarəsinə göndərilib. İstintaq tədbirləri davam etdirilir.